Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Müğənni Vəfa Şərifova iş adamı həyat yoldaşı Famil Xəlilovdan ayrılıb. Axşamaz bildirir ki, bu barədə ifaçıya həmin Zaur əverilişində danışıb. O, Famillə rəsmi nikahda olmadığını bildirib, nikahımız yox idi, kəbin kəstirmişdik. Ona da son qoyduq. Bugünə qədər düşünmədən heç bir addım atmamışam. Daha yaxşı yollar olsaydı, hər halda orada addımlayardım. Belə gətirdi və belə oldu. 3 və ya 4 uşaqla da ayrılanlar var, onun sevgisinin diqqətini sevirdim. Sevən bir insanın sevmədiyini görmək ağırdır bir qadın üçün. Ona görə də qismət belə oldu. Qeyd edək ki, Şərifovanın Famil Xəlilovdan bir qız və bir oğul övladı var.